bir hayalim var. Kafkas'ın azametli dağlarında, kadim küçelerde, dar dalanlarda, Turizm Təbliğat Bürosu pandemiyadan sonra daxili turizmin təşviqi ilə bağlı video çarxı hazırlayıb. Video çarxda Azərbaycanın turizm məkanları əks olunaraq məlumatlandırıcı və marifləndirici mesajlar ötürülüb. Video çarxda Azərbaycanın dağları, meşələri, abidələri kimi tarixi və mədəni turizm obyektləri sadalanır, onların görüntüləri təqdim olunur. Təqdim edilən məkanlara misal olaraq Qafqaz dağları, Şirvan düzü, Şəki Xan sarayı, İçəri şəhər, Xudavəng məbədi, Xəzər dənizinin sahilləri və s. göstərilmişdir. Videoda Azərbaycanı gəzmək və ölkəmizi özü üçün bir daha kəşf etmək istəyən şəxslərin xəyalı əks olunur. Çarxda herkese koyulan kaydalara əməl olunması ölkəmizin dilbər gürşələrini sağlam və təhlükəsiz şəkildə gəzmək tövsiyə edilir. Videoda Azərbaycanın təbii gürşələri, dağları, meşələri, çayları ilə yanaşı tarixi və mədəni abidələri də yer alıb. Abidələrimizdə mənim də izim olsun. Bizim bir olub pandemiya ilə mübarizə apardığımız təqdirdə tez bir zamanda vahid və tam Azərbaycanı rahat gəzə biləcəyimizə dair ümiddir. Videoda fon musiqisi olaraq Bayatı Şiraz muğamının yenilənmiş versiyasından istifadə olunub. Çarx əsasən yerli auditoriya üçün nəzərdə tutulub, xarici turistlər üçün ingilis və rus dillərində subtitrlar verilib. Video çarx ölkəmizin daxili turizminin yenidən inkişafına hesablanıb. Məqsəd yerli sakinləri karantin rejimi və pandemiyadan sonra daxili turizm imkanlarından yararlanmağa sövq etməkdir. Azərbaycanımızı doyunca gəzəcəyimiz o günlər yaxındadır. Çox yaxında. Çinarə Vaqif, Tele Səhər.